Bismillah, elhamdülillah, ve salatu ve selamu ala Resulillahi ve ala alihi ve ashabihi ve mevvalah. Rabbi şirah li sadri ve yessir li emri ve ahlul uqdatan min lisani yefqahu qawli. Allahümme allimna ma yenfa'na ve enfa'na ma allimtena ve zidna ilma emma ba'd. Aziz ve değerli kardeşler, ben de her birinizi uz Allah'ın salamıyla salamlayıram. Esselamu aleyküm ve rahmetullah. Ve sonra ise yani buyurmak isterim ki, hakikaten kardeş güzel mevzu toxundu. İnşallah ki, biz de elə o mevzunun etrafında danışacağız Allah'ın izniyle. Ve çalışacağız ki, bu mevzu faydalı olsun ve hepsinin de dinleyenler bu mevzudan fayda götürsünler. Çok uzatmak istemiyorum. Ben de mevzuya keçid alarak buyururum ki, danışmak istediğimiz mesele şirk barasında olacak. Şirkin təhlükəsi və şirkdən çəkinmək bu haqda olacaq. Bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləm bir neçə hədislərinin şahidi olacaqsınız və həmçinin ayət-i kərimələri inşallah dinləyəcəksiniz Allahın izni ilə. Ümumiyyətlə, şirk günahların böyüyündən sayılır. Necə ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bir hədisində buyurur. Ənəs ibn Məlikdən gələn hədisdə Allah Rasulü sallallahu əleyhi və səlləm buyurur ki, günahların ən böyüyü Allaha şərik qoşmaq və həmçinin də bir nəfsi öldürmək. Üçüncüsü isə valideynlərin üzünə ağ olmaq. Dördüncü isə yalan danışmaq və yalana şahidlik etmək. Bu hədis Buxari Müslimdə keçir. Başqa bir hədisdə də Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sizə günahların ən böyük barəsində xəbər verinmi? Bunu, bu sözü Peyğəmbər sallallahu əleyhi və səlləm üç dəfə təkrarlayır. Və sonra isə bu ki, Allaha şərik qoşmaq, valideynlərin üzünə ağ olmaq və həmçinin də yalana şahidçi durmaq və ya yalan danışmaq. Və sahabilər bu ki, Allah Resulü sallallahu aleyhi ve sellem söhkənmişdi bunu dedikdə, sonra isə Peyğəmbər sallallahu aleyhi ve sellem qalxaraq yerində oturdu. Sonra isə yerində oturmağa başladı. Və sahabilər bu ki, Allah Resulü sallallahu aleyhi ve sellem o qədər bunları bizə tövsiyə elədi ki, günahların ən böyük Allaha şərik qoşmaq, valideynlərin üzünə ağ olmaq, yalan danışmaq. O qədər bunları bizə təkrarladı ki, sahabələr buyurdular ki, biz dedik ki, kəşk ki, Peyğəmbər sallallahu aleyhi ve sellem susardı. Deməli, əziz qardaşlar, hədislərdən bizə aydın olan o oldu ki, əsas vacib olan şəhid olan yerlər, bizə lazım olan yerlər şirk məsələsidir. Deməli, bunlar şirk günahların ən böyüyündən sayılır. Və həmsə Allaha şərik qoşmaq, necə şəhidlər buyurur ki, qəlbin həqiqətən ən böyük xəstəliklərindən, ən çirkin, ən murdar, ən təhlükəli xəstəliyindən sayılır. Çünki qəlbin bir yaradılma məqsədi var, bir yaradılma qayası var. Rəbbini tanıması, ilahını tanıması, onu sevməsi və həmçinin o qəlbdə tövhidin yerləşməsidir. Və qəlb belə Allahı sevməklə, Allahı tanımaqla, Allahı təkləşdirməklə qəlb belə rahat ola bilər və qəlb beləcə sevinç içərisində ola bilər. Və həmçinin o qəlbdə Allahdan razılıq, Allaha təvəkkül, Allah üçün sevgi, Allah üçün nifrət, Allah üçün dostluq və onun üçün düşmənçilik, o qəlbdə Allahın zikri, bu kimi gözəl əməllər yerləşməlidir. Və həmçinin də o qəlbdə ən çox sevilən Allah olmalı, ən çox ümid edilən Allah olmalıdır. Və belə olarsa, o qəlb inşallah ki, həqiqi yaşayan qəlblərdən olar. Əgər bunlar olmazsa, o qəlbdə bunların heç biri olmazsa, o zaman o qəlbdə rahatlıqdan, sevincdən və həmçində xoşbəxtçilikdən söhbət gedə bilməz. Çünki tövhid, Allahı tanımaq, Allahı sevmək, qeyd etdiklərimizin hamısı, xüsusən də tövhid, qəlbin qidası, qəlbin sanki bir içkisidir. Beləcə qəlb yaşayır, beləcə qəlb necə ki, ağaca su verməsən, ağac quruyar və yaxud da bəhər verməz, qəlbin də suyu, qəlbin də qidası elə insanın qəlbində tək Allahlığın yerləşməsidir. Tövhidin yerləşməsidir. Və beləcə qəlb xəstəliklərdən uzaq olur. Beləcə qəlb sağlam qəlb olur, salamat qəlb olur. Ümumiyyətlə, şirk çox gözəl bilirsiniz ki, günahların ən böyüyüdür. Və həmsinin də ən böyük zülümdən sayılır, Allahın sevmədiyi əməllərdən sayılır və Allahın ən nifrət etdiyi əməllərdən biri də şirkdir. Və
Bilirsiniz ki, hətta Qur'an-ı Kerimdə ayet-i kerimələrə baxsaq, şirk ayələrində Uca Allah Subhanahu wa Taala buyurur ki, onlar üçün həm bu dünyada, həm də axirətdə onlar üçün ağırlı, azlı bir azab var, onlar üçün bir müsibət var həm bu dünyada, həm də axirətdə. Və həmsə digər ayələrdə Allah Azze ve Celle böyük şirk barəsində demiş, Allah ona şərik qoşanlara bağışlamaz. Və ümumiyyətlə alimlər buyurur ki, Allaha şərik qoşmaq Uca Allah Subhanahu wa Taala rububiyyət haqqını dağıtmaqdır, rububiyyət haqqını yerlə bir etmək və həmçində uluhiyyəndə olan ilahlıq əzəmətini isə naqisləşdirməkdən sayılır Allaha şərik qoşmaq. İnsan həm Allaha şərik qoşaraq, həm rububiyyəni, tövhidin rububiyyə qismini heç edir, yox edir və həmçinin də uluhiyyəndə həmçinin nədir? Naqisləşdirir, onu nöqsanlaşdırır. Ümumiyyətlə, həmçinin insan Allaha şərik qoşarsa əgər, bu Allah barəsində pis sənə aparıb çıxardır. Necə ki, Allah Azze və Cəllə münafiq kişilər, münafiq qadınlar, müşrik kişilər, müşrik qadınlar barəsində ki, Allah onlara əzab verər. Niyə görə? Əzzanina billahi zannə səv. Çünki onlar Allah barəsində pis zəndə idilər, yaxşı zəndə deyil idilər. Deməli, insanın Allah barəsində gözəl zəndə olmağı odur ki, İnsan bilir ki, harada olursa olsun Allah ona çox yaxındır, onun duasına cavab verər. Hər hansısa bir ortağa və yaxud da vasitəyə və yaxud da şərikə ehtiyac yoxdur. Çünki Allah birbaşa duaları eşidən və həmsə birbaşa onlara cavab verən də onları qəbul edəndir. Necə ki, qardaşımız az özü xatırlatdığı kimi, Qur'an-ı Kerimdə olan incəliklərdən biri Allah Azze və Cəl ibadət məsələsini hətta Peyğəmbər sallallahu aleyhi ve sellem belə ortağa gətirmir. Buyurur ki, "Ud'unu estecib lekum." Mənə dua edin, mən də sizə cavab verim. Demiş ey Muhammed, de ki, mənə dua etsinlər, mən də onlara cavab verim. Yəni, deməli, ibadət məsələsində nə bir mələk, nə bir peyğəmbər, nə bir övliya, nə bir salih, nə bir qəbir, nə bir daş, heç bir Allah Subhanahu wa Taala ortaq qoşula bilməz. Heç bir Allaha şərik ola bilməz. Çünki ibadət tək olaraq Allahın haqqıdır. Heç kimin bunda heç bir payı yoxdur. Və Subhanallah, yəni biz hətta ümumiyyətlə Allaha şərik qoşan insan bilməlidir ki, həmçində bu Allahı, əgər bir insan Allaha şərik qoşarsa, o bilməlidir ki, o insan Allah qorusun Allahı uca tutmayanlardan sayıla bilər, Allahın qədir və qiymətini bilməyənlərdən sayıla bilər. Çünki Allah Azze və Cəllə Qur'an-ı Kerimdə bir çox ayələrdə buyurur ki, onlar Allahı layiqincə dəyərləndirmədilər. Çünki Allahla yanaşı başqalarına ibadət etdilər, Allahla yanaşı başqalarına dua etdilər. Allahla yanaşı, yəni Allaha başqa şəriklər, ortaqlar qoşmağa başladılar. Deməli, ona görə biz, yəni öz müsəlman olan bazı və qardaşlarımız olsun, qohumlarımız, əqrəbalarımız olsun, onlara başa salmalıyıq ki, həqiqətən də hamısı, əksəriyyəti etiqad edir ki, onların Allah barəsindən zənləri gözəldir. Və bilirlər ki, Allah eşidən də cavab verəndir. Lakin bir məqamı onları xatırlatmaq lazımdır ki, Allah barəsində həqiqi gözəl zən o olur ki, heç bir vasitə qoşmadan, heç bir ortaq qoşmadan elə yerindəcə Allaha dua etmək. Və yəqin olmaq ki, Allah Subhanahu wa Taala cavab verəcək. Və yəqin olmaq ki, Allah Subhanahu wa Taala istədiyini sənə verəcək. Və şirkin növləri də bilirsiniz ki, əziz qardaşlar, iki növdən ibarətdir, böyük şirk və həmçinin kiçik şirk. Alimlər böyük şirk, böyük şirk odur ki, yəni Allahdan başqasını Allahla yanaşı tutmaq. İstər bu rububiyyətdə olsun və ya ad və sifətlərdə olsun və yaxud da bu uluhiyyət məsələsində olsun. Yəni, əgər Allahdan başqasını Allahla yanaşı tutularsa, Allahla yanaşı tutularsa, bu əməl böyük şirkdən sayılır. Və yaxud da Allahın haqlarından, Allahın hüquqlarından və yaxud da Allahın xüsusiyyətlərindən bir xüsusiyyəti Allahdan qeyrisinə bir kəs verərsə, o zaman bu əməl böyük şirkdən sayılır. Və əlmər bu şey, Allah qorusun, bu insanın İslam dairəsindən çıxarılır. Və balaca şirk isə bilirsiniz ki, artıq bundan aşağı olan şirkdir, böyük şirk həddinə çatdırmayan əməllərdir. Necə ki, bir insanın deməsi ki, Allah istədi və sən istədin və yaxud da insanın Allahdan başqasına and içməsi və s. və ilaxır. Peyğəmbər sallallahu qeyd etdiyimiz, dərsin başında qeyd etdiyimiz hədisdə Allah Resulü sallallahu buyurur ki, sizə günahların ən böyük barəsində xəbər verirmi? Peyğəmbər sallallahu bu sözü deməsindən məqsəd, yəni xəbər verinmi deməsindən məqsəd odur ki,
Yəni insanlar düşünsünlər ki, həqiqətən də bu günahlar, bu əməllərin insana böyük təsiri var. Bu günahların insana böyük təsirləri var. Və həmçinin də təhlükəsi də böyükdür. Aydındır. Ona görə də alimlər buyurur ki, ümumiyyətlə, necə ki müsəlman xeyri bilir ki, xeyri öyrənir ki, ona əməl etsin və həmçinin müsəlmana da gərəkən odur ki, nədir? Şəri bilsin və şərdən çəkinsin. Deməli, şəri bilməkdə məqsəd, şəri öyrənməkdə məqsəd odur ki, sən ondan çəkinəsən deyənə, ona düşməyəsən deyənə. Aydındır. Necə ki, məşhur beytdə keçdiyi kimi, mən deyir, şəri öyrəndim ki, yəni təkcə bilməyim ki, hə, şər budur, xeyr. Və öyrəndim ki, şərdən çəkinim deyənə. Beyt mənaz olaraq belə keçir. Ona görə də alimlər, keçmiş zamanlar alimlər deyərdilər ki, bir insan necə çəkinə bilər ki, bilmir ki, nədən çəkinməyə lazımdır. Və yaxud da bir insan necə qorxa bilər ki, bilmir ki, kimdən qorxmağa lazımdır və yaxud da nədən qorxmağa lazımdır. Demək, insan şəri bilməlidir, şəri öyrənməlidir. Məqsəd də olsun ki, özü nədir? O şəbəki otora düşməsin deyənə. Və şəri öyrənməkdə məqsəd olmalı deyil ki, insanların təkvirinə məşğul olmaq, insanlara kafir müsəlman hökum vermək və s. Bu kimi şeylərlə insanın özünü məşğul etməsi, əksinə bunu özü üçün öyrənir ki, özü o şəbəki otora düşməsin deyənə. Hətta İslam alimləri, hətta məsələn, dindən çıxardan qaydalar barəsində kitablar yazanlar və yəni məqsədləri insanların təkfiri yox və insanları kimisə müsəlman, kimisə kafir adlandırmaq yox. Birinci növbədə özləri üçün idi ki, onlar o şəbəki otora düşməsinlər, o təhlükəyə düşməsinlər deyənə. Deməli, xeyri bilirik, əməl edirik və həmçinin şəri də bilməliyik ki, ondan çəkinək. Necə ki, Hüzeyfə ibn-i Yəmən, radiyallahu anh, bilirsiniz ki, məşhur deyiminə deyir ki, İnsanlar Peyğəmbər sallallahu əleyhi və səlləm xeyir haqqında soruşanda mən şər haqqında soruşurdum ki, ona düşməyim deyənə. Demək, insan xeyri bildi ki, məsələn, şəri də öyrənməlidir, agah olmalıdır ki, artıq yəni ona düşməsin. Və müsəlman da belə olmalıdır. Yəni həmçində bidət məsələləri, bidətçilər barəsində məsələn alimlərin sözünü dinləmək və həmçində elm əhlinin sözünə qulaq asmaq ki, agah olsun, bilsin ki, onlara qulaq asmaq olmaz, onlarla yəni hər hansısa bir məclis olsun, onlara məclisində iştirak etməmək və sərvə ilə axır və həmçə onlardan çəkindirmək. Bunları müsəlman, hətta sıravi insan bu kimi şeyləri elm əhlindən öyrənməlidir ki, nədir? Gələcəyinin özü o tora düşməsin. Və bu da həmçində, yəni bu məsələ də belədir. Yəni şəri öyrənmək məsələsi də nədir? Bundan ibarətdir ki, müsəlman bu kimi şeylərdən çəkinsin. Ona görə də müsəlmanın üzərinə vacib olan odur ki, həyatını elə yaşasın ki, Allah Sübhanə və Teala'nın qəzəbinə gələcək əməllər işləməsin, Allah Azə və Cəllənin sevmədiyi əməlləri yerinə yetirməsin. Biz mövzunun başında qeyd elədik ki, şirkin təhlükəsi və şirkdən çəkinmək. İnsan ümumiyyətlə, şirkdən qorxunu özündə necə bunu yaşada bilər, necə bunu özünə cəlb edə bilər? Bir çox səbəblər var. O səbəblərdən birincisi alimlər buyurur ki, özümüzdən əvvəlki salih insanların həyatına baxmaq. Və həmçinin də Allah Sübhanə və Teala peyğəmbərlərin həyatına baxmaq. Və buna da misal İbrahim peyğəmbərdir. Və buna da misal bilirsiniz ki, İbrahim peyğəmbərin həyatıdır. Bu məqamda bizə örnək olan peyğəmbərlərdən biri, hansı ki, tövhüdə çağırırdı, hansı ki, öz əli ilə bütləri sındırmışdı, öz əli ilə Kəbə evini inşa eləmişdi. Bununla yanaşı nə idi? Şirişə düşməsin deyən Allaha dua edirdi. Nəzə ki, məşhur ayət-i kərimə də bilirsiniz, üzə Allah Subxanə və Teala buyurur ki, وَاِذْ قَالِ إِبْرَاهِيمُ رَبِّ جَعَلْ هَذَا الْبَلَدَ آمِنًا وَجُنُوبْنِي وَبَنِيَّ أَنْ نَعْبُدَ الْأَصْنَامَ. Bir gün İbrahim peyğəmbər dedi ki, ey Rəbbim, bu bəldəni, bu məmləkəti əmnaman ölkə ilə, əmnaman şəhər ilə, məni və həmsini övladlarımı bütlərə ibadət etməkdən bizləri uzaqlaşdır, bizləri bundan uzaq et. Deməli, İbrahim peyğəmbər, yəni dedi ki, o böyük peyğəmbər, hansı ki, Allah heç bir şəri qoşmurdu və həmçində tövhidə dəvət edən birisi idi və bununla yanaşı bütlər öz əlinə sındırmışdı və Allaha dua edir ki, Allah Sübhanə və Teala onu şirkə salmasın. Allah Azza və Cəllə dua edir ki, o Allaha şəri qoşanlardan olmasın və həmçində ailəsi, əhli, əyalı da. Çünki ayının davını ucə Allah Sübhanə və Teala bu ki, Rabbi innəhunnə əllənnə kəthirən minənnəs. Ey Rəbbim, həqiqətən onlar insanlardan çoxsunu azdırıblar. Ona görə də alimlər bu yerdə buyurur ki, İbrahim Peyğəmbərin
Həyatın oxuyandan sonra alimlər böyle, yəni xüsusən də İbrahim Ət-Teymi rahimehullah diyor ki, bir insan necə öz nəfsinə İbrahim peyğəmbərdən sonra əmin ola bilər? Hansı ki, o qorxurdu ki, şirkin təhlükəsindən qorxurdu və bunu düşünürdü, bunu gözünə qabağına gətirirdi. Deməli, biz sıravi müsəlmanlar da Allahdan hər zaman istəməliyik ki, Allah Azze ve Celle bizi o şirkə salmasın, bizi şirkin bütün növlərindən uzaq eləsin. Yəni burada təkcə insan fikirləşməsin ki, yəni böyük şirk, hətta bura balaca şirkdə, məsələn, kimlərisə özünü göstərmək olsun və yaxud da kimlərisə özünü eşitdirmək olsun və s. və axır. Şirkin bütün növlərini insan Allaha sığınmağa çalışmalıdır. Və sonda isə şirkin azından və çoxundan xilas olmağımız üçün bir dua deyəcəm və ondan kifayətlənəcəm. Sünnədə gələn duadır və bunu əzbərləsə yaxşı olar. Peyğəmbər sallallahu əleyhi və səlləm sahabəyə bu duanı öyrədi və deyir ki, əgər sən bunu eləsən, şirkin azından və çoxundan xilas olmuş olarsan, Allahumma inna a'udhu bika an ushrika bika wa ana a'lam wa astaghfiruka lima la a'lam. Allahım, bilə-bilə sənə şərik qoşmaqdan sənə sığınıram və bilmədiyim şeylərə görə isə səndən istighfar diləyirəm, səndən bağışlanma diləyirəm. Allahumma inna a'udhu bika an ushrika bika wa ana a'lam wa astaghfiruka lima la a'lam. Bu duanı əzbərləməyimiz məsləhətdir və bu duanı yəni tez-tez desək, necə ki Peyğəmbər sallallahu əleyhi və səlləm sahabəyə buyurur ki, o zaman şirkin azı da, çoxu da səndən getmiş olar. Sahabə buyurur ki, bəli, ey Allahın Rəsulu, o duanı mənə öyrət. Ona görə də Allahdan dilərim ki, Allah Azze ve Celle bizi tövhid və sünn üzərində sabit eləsin. Allah Azze ve Celle bizi eşidib faydalanan kəslərdən eləsin. Allah Subhanahu wa Taala millətimizə, xalqımıza hidayət versin. Subhanakallahumma hamdika əşhadu an la ilaha illa anta astaghfiruka və etubu ilayk.